Akif Bey, ATƏT-in Minsk qrupunun yaxın aylarda, yaxın günlərdə Azərbaycana səfəri gözlənilir. Bu görüş Azərbaycana nəsə verəcəkmi? Həm də nəzərə alsaq ki, Azərbaycan cəmiyyətində ATƏT-in Minsk qrupuna qarşı bir qərəz var, bir narazılıq var və ümumiyyətlə Azərbaycanın ATƏT-in Minsk qrupundan çıxmasını tələb edənlər də var. Bu görüş nə verə bilər və bu səfərlər nəsə dəyişəcəkmi? Bir söhbətlər gedir və Azərbaycanda xaricilər naziri dəyişdi, yeni xaricilər naziri gəldi. Müəyyən deyək ki, məsələləri daha konkret qoyur yeni xaricilər naziri. Və bu məsələ ilə bağlı açıqlaması da oldu. Yəni Minsk qrup həmsədələrinin rolu ilə bağlı, onların qarşısına konkret tələblər qoydu. Yəni xoşa gələn bir prosesdir. Digər tərəfdən siz dediyiniz kimi də Azərbaycan cəmiyyətində Minsk qrupu bütövlükdə qrupla bağlı, xüsusilə də onun həmsədrlər institutu ilə bağlı çox mənfi bir reformalaşıbdır. Aydın şəkildə və əsaslıdır bunun əsası var ki, indiyənə qədər onlar faktiki olaraq Ermənifərəs bölgədən çıxış edirlər. Həmsədrlərin hər üçü Rusiyada, Amerikada, Fransada və Azərbaycan cəmiyyətində bununla bağlı bir mənalı mövqe artıq ortadadır. Biz illərdir bunu deyirik, yəni Qarabağda təşkilat olaraq aksiyalar keçirmiş, hətta aeroportda, havalimanında da onların qarşısını kəsmiş ki, geri qayıdın 10-15 il bundan qabaq. Yəni biz həmişə bunu demişik ki, bunların qurduqları, qoyduqları prinsiplər deyək ki, bu Dağlıq Qarabağ probleminin həllinə xidmət eləmir. Yəni burada söhbət ona gedir ki, ona görə də imtina olunmalıdır, Azərbaycan imtina eləməlidir onların xidmətindən. O da orada gedib və mənasız bir quruma çevrilibdir. Yəni Azərbaycan inersiya ilə bilir ki, ətalətlə davam elətdirir. İndi də yenidən onların deməli payızda, payız aylarında bu yaxın vaxtlarda payız başlayıbdır. Yaxın vaxtlarda bölgəyə səfəri gözlənilir. Onlar bir məsuliyyət hiss eləməlidirlər ki, Azərbaycan cəmiyyətinə nə deyəcəklər? Onların Ermənistan cəmiyyətinə deməkləri çoxdur. Ermənistan onların arasında bir harmoniya yaranıbdır. Onlar bir-birini başa düşürlər və Ermənistanın rəhbərləri də dəfələrlə bildiriblər ki, Minsk qrupu həmsədrləri formatı dəyişə bilməz. Ancaq bu formatda davam etdirməlidir. Yəni onlar razıdırlar bu prosesdən. Həmsədrlər özləri də razıdırlar bu prosesdən. Narazı qalan Azərbaycan tərəfidir. Çünki Azərbaycanın maraqlarına cavab verən bir mövqe ortaya qoymurlar. Belə bir şəraitdə də bu görüşdən də biz heç nə gözləmirik. Xüsusilə də həmsədr ölkələrdən biri Rusiyanın xaricilər naziri bugünlərdə açıqlama verdi ki, biz münaqişənin həlli ilə bağlı ssenari yazmırıq. Yəni, hər variantı təklif eləmirik. Açıq mövqeyini ortaya qoydu. Bizim işimiz ondan ibarətdir ki, danışıqları aparılması üçün şərait yaradaq. Yəni, tərəflər bir araya gəlsinlər. Əgər belədirsə, bunlar bununla məşğuldurlarsa, onda mən hesab edirəm ki, Minsk qrupu həm qrupun özünün, həm də həmsədrlərin ilkin olaraq onların üzərinə qoyduğu missiyadan bunlar artıq uzaqlaşıblar, etiraf edirlər. Amma yenə deyirəm ki, Minsk qrupu ilə bağlı, çünki Lavrov həm də Minsk qrupu həmsədrləri adından danışır ki, biz Minsk qrupu həmsədrləri olaraq bu işləri aparırıq, bu işləri görürük. Onun adından danışır və belə bir ifadədə işlətdi ki, son 18 il ərzində sənədlər hazırlanıbdır. Prinsiplər müəyyənləşdirilibdir. Hətta belə bir ifadə də işlədik ki, tərəflər arasında razılaşdırılmalı olan parametrləri biz hazırlamışıq. Bu nə deməkdir? Yəni, bu məntiq ondan çıxır ki, təkcə öz adından danışmır Lavrov. Yəni, Minsk qrupu həmsədrlərinin adından danışır ki, parametrlər Azərbaycan ilə Ermənistan arasındakı onların razılaşmalı olduqları parametrləri biz qoymuşuq ortaya. İndi deməli, qalır məsələ ki, Azərbaycan və Ermənistan tərəfləri buna razılaşsınlar. Nədən ibarətdir, məlum deyil, amma orada bir ifadə işlədir ki, yəni bu bizim ortaya qoyduğumuz parametrlər həm Azərbaycan, həm də Ermənistanın maraqlarına cavab verir. Hər ikisi buna razılaşa bilərlər. Amma bu ağla batan bir şey deyil. Çünki Azərbaycan torpaqlarının işğaldan azad olmasını istəyir. Ermənistanın silahlı qüvvələrinin Dağlıq Qarabağdan digər 7 bitişik rayondan Dağlıq Qarabağ bitişik rayonu çıxarılmasını tələb edir. Mövqeyi bundan ibarətdir. Ermənistan da Dağlıq Qarabağın Azərbaycan tərkibinə qaytarılmasının qəti əleyhinədir. Yəni, bir-birinə tamamilə dabandabana zidd olan iki dənə mövqe ortadadırsa, bu necə razılaşdırma olar? Deməli, burada söhbət ondan gedir ki, Minsk qrupu həmsədrləri Azərbaycan cəmiyyətini aldatmaqla məşğuldurlar. Yəni, bu aldatmağın da kökündə o dəyəri ki, vaxt keçsin, vaxt uzansın və bu vaxt uzandıqca da onu da fikirləşirlər və Ermənistan da fikirləşir ki, Azərbaycan faktı qəbul etmək məcburiyyətinə qalacaqdır, reallığı qəbul etmək məcburiyyətinə qalacaqdır. Bax, ona görə həmsədlərin aparıldığı siyasət bundan ibarətdir. Son günlər cəbhədə vəziyyət yenə bir qədər gərginləşdi bir ara və qondarma rejimin, elə qondarma prezidenti Aray Kartunyan da belə bir bəyanatla çıxış etdi ki, hazırlıqlara deyil, müharibəyə hazırıq biz.
İctimai fəallardan, jurnalistlərdən də hətta bir sıra siyasilər də qeyd etdilər ki, Azərbaycan bu bəyanata Xankəndini bombalamaqla cavab verməlidir. Buna münasibətiniz? Təbiidir, artıq istər Ermənistan rəhbərliyi olsun, istər Dağlıq Qarabağdakı qondarma rejimin dırnaqarası rəhbərləri olsun, onlarla artıq bəyanat davasını nöqtə qoymaq lazımdır. Onlar bir söz dedi, biz ona cavab verdik, elə olmamalıdır. Yəni, təbiidir ki, Dağlıq Qarabağdakı qondarma rejim bu Ermənistan deməkdir. Ermənistan nə deyirsə, onlar da onu deyirlər və ya Rusiya nə deyirsə. Ümumiyyətlə, bir şeydə diqqətə çatdırmaq lazımdır ki, Dağlıq Qarabağdakı oyuncaq rejim əvvəldən Rusiya tərəfindən idarə olunubdur. Rusiya öz adamlarını gətiribdir. Rusiyanın xüsusi xidmət orqanlarının ya işçisi olubdur, ya onların razılaşdırdığı və təlimatlandırdığı adamlar Dağlıq Qarabağdakı oyuncaq rejimin başına gətirilib və Rusiya tərəfindən idarə olunubdur. Təbii ki, Ermənistan rəhbərliyindən razılaşdırmaq şərti ilə. Yəni, zaman-zaman elə Ermənistanda da demək olar ki, bütün dövrlərdə Rusiyanın qoyduğu adamlar olubdur. Tutaq ki, Terpetrasyanın vaxtında Terpetrasyan daha çox qərbin adamı kimi orta deyildi, amma Rusiya ilə də razılaşdırdı. Amma ondan sonra Rusiya ilə ayrı oldu ki, həm Dağlıq Qarabağda, həm Ermənistanda öz adamlarını gətirdi. Yəni, Kaçaryan Dağlıq Qarabağdan gəldi Ermənistana, onu Serpisiyan əvəz elədi və Dağlıq Qarabağda öz adamlarını qoydular. İndi Paşinyanın gəlməyinə biraz vəziyyət dəyişibdir, amma Rusiya Dağlıq Qarabağdakı rejimin rəhbəri olaraq öz adamını saxlamağa çalışır. Və demək olar ki, müəyyən bir Ermənistanla Dağlıq Qarabağdakı oyuncaq rejimin arasında müəyyən bir uyğunsuzluq müəyyən müddətlərdə ola bilər, amma yenə də hər şeyin mahiyyəti yerindədir. Yəni, Dağlıq Qarabağdakı qondarma rejim Ermənistan və Rusiya tərəfindən idarə olunur. Ona görə də bu sözü deyirsə, bu Azərbaycana və Azərbaycanın müttəfiqi Türkiyə bir işarət, bir cavabdır. Yəni, Rusiya bunu deyir ki, əgər müharibə istəyir, müharibəyə hazırıq. Ona görə də Azərbaycan bugünlər Dağlıq Qarabağdakı ya ictimai səviyyəsində, ya rəsmi səviyyədə cavablara heç əhəmiyyət verməli deyil. Mən gördüm, 2015-ci ildə bir oyuncaq biz qurum yaratmışdılar, sülh platforması deyilən. Onun da Ermənistan tərəfindən həmsədri var, Aqacanov. O vaxtları xatırlayırsınızsə, əvvəlcə ora həmsədri qoydular Martirosyanı. Ondan sonra, o qaçandan sonra başqa birisini gətirdilər, o da qaçdı, Azərbaycan tərəfini ittiham elədi. Sonra Rastovda yaşayan bir dənə Aqacanovu gətirib qoydular, indi həmsədirdik güya. Mənası yoxdur qurumun. Onun adından bir dənə bizim mətbuat yayır ki, Aqacanov deyir ki, biz pis deyirik Dağlıq Qarabağdakı qondarma rejimin bəyanatının. Boş mənasıdır. Rastovda yaşayır, hansı ermənilərin adından danışa bilər. İçin erməniliyi də yoxdur. Əslində, baxanda özlərində erməniliyin də o qədər etiraf eləmir. Onlar deyirlər, biz qırçaqlardan əmrə gəlmişik, ermənilərin əlaqəmiz yoxdur və s. və nəysə. Yəni, o başqa bir məsələdir. Ona görə də bax, bu şəkildə deyək ki, məsələni o şəkildə qoymağa heç bir ehtiyac yoxdur ki, söz davası. İki istiqamətdə iş getməlidir Azərbaycan tərəfində. Birincisi, onların bu cür hərəkətlərinə açıq və yaxud qeyri-açıq şəkildə güclə cavab verilməlidir. Ya bombalanmalıdır Xankəndi, raket zərbələri vurulmalıdır, ya da deyək ki, hər hansı başqa bir hərbi obyekti vurulmalıdır. Heç deyilməli deyil ki, sözünə görə cavab verir. Özü başa düşəcəkdir ki, sən bu cür sarsaqladın, ona görə də falan yerdə falan sizin böyük bir hərbi obyektiniz dağıdıldı, məhv edildi. Başa düşəcəklər olur. Daha doğrusu Rusiya başa düşəcəkdir. Bu iki şəkildə cavab vermiyorlar və üçüncü bir xətt də ondan ibarətdir ki, bu cür sözləri bunlar deyirlərsə, Azərbaycan rəsmi qaydada və yaxud qeyri-hökumət təşkilatları səviyyəsində beynəlxalq qurumlara müraciət olunmalıdır. Beynəlxalq qurumlar qiymət verməlidirlər ki, bu hərəkətlər ki, bu nə demək istəyirsən sən bundan, bundan nə demək istəyirsən cavab ver. Yəni, burada qoyurlar beynəlxalq təşkilatlarına, ya İnsan Haqları Məhkəməsi, Avropa İnsan Haqları Məhkəməsinə müraciət olmalıdır, qoy çağırsınlar, soruşsunlar ki, sinir və yaxud Avropa Şurasında və yaxud ATT-də, BMT-də, rəsmi qaydada, qeyri-rəsmi qaydada bizim qeyri BMT takib üzvlərimiz var, qeyri-rəsmi məşvəri səsinin qeyri-hökumət təşkilatları var ki, BMT-nin üzvləri. Onların əlini orada məsələ qaldırmaq olar ki, yəni ikinci bir xətdə bu şəkildə olmalıdır, yəni hüquq müstəvisində o şəkildə olmalıdır ki, qoy cavab versin. Bax, məsələn, mən sizə deyim ki, Dağlıq Qarabağın, Ermənistanın rəhbəri Paşinyanın arvadı hərbi paltar giyinib Dağlıq Qarabağda şəkil çəkdirir. Onunla bağlı Azərbaycan qadınları kütləvi şəkildə müraciət eləməlidir. İnsan Haqları Məhkəməsində, beynəlxalq təşkilatlara ki, hüquqi qiymət verin görək ki, bunun qeyri-rəsmi bir adam deyil. Deməli ki, rəsmi bir adamdır. Başnazirin həyat yoldaşıdır.
Bununla ne demek istiyor? Azerbaycan'a karşı hərbi təbliğat aparır, müharibiyə çağırır. Buna qoy əziyyət çəksinlər də məsələdə. Bu məqamlardan o şəkildə istifadə eləmək olur. Amma təbiidir ki, real nəticə istənilən hərəkətlərini güclə söndürmək. Güc, zərbə vurmaq. Zərbə vurmaq, zərbə vurmaq. Ayrı bir yolu yoxdur. Türkiyənin Azərbaycanda hərbi bazasının yaradılmasını da cəmiyyət istəyir, siyasilər istəyir və bir sıra partiyada bununla bağlı bəyanat imzaladılar. Türkiyə Azərbaycanda hərbi bazalarını yaratsa nə dəyişəcək Azərbaycan üçün? Yox, çox şey dəyişir. Yəni, Türkiyə artıq dünyada öz haqqını tələb edən dövlətlərdən birinə çevrilir. Dünyanın taleyini həll edir. Dünya dövlətlərindən birinə çevrilir. Yəni, Türkiyənin prezidenti Recep Tayyip Erdoğan da dedi ki, dünyanın ən güclü 10 dövlətinin içərisində daxil olmaz deyirik. Və dünyanın müxtəlif yerlərində öz haqqımızı tələb eləmək istəyirik, maraqlarımızı qorumaq istəyirik. O istiqamətdə də gedir, yəni Liviyada da oldu, Livanda da öz haqqını müdafiə eləyə bildi və nəticəyə nail olur. Şərqi Aralıq dənizində də, digər istiqamətlərdə də. Yəni Türkiyə eyni zamanda Cənubi Qafqazda öz haqqını tələb eləyir. Və söhbət ondan gedir ki, 100 il bundan əvvəl bu regionda, başqa regionları demirəm, özümüzə aid olan regionda, Cənubi Qafqazda, Tövrüftə Qafqazda Türkiyənin haqqını hər kəs hesablaşırdı. Və Türkiyə öz maraqlarını müdafiə edirdi. İndi bu 100 il keçəndən sonra Türkiyə indi özündə yenidən güc tapır və Cənubi Qafqazda maraqlarını ortaya qoyur. Birinci növbədə də Azərbaycanda öz maraqlarını reallaşdırmalıdır. Yəni, həm Azərbaycanın dəstək, eyni zamanda Türkiyənin özünün maraqları burada təmin olunmalıdır. Bu da təbii yaraşmaq lazımdır. Bəziləri, deyək ki, içərisində təmiz niyyət olmayan bəzi dırnaqarası ekspertlər deyirlər ki, Türkiyə də bu münaqişədən öz maraqları üçün yararlanmağa çalışır. O şəkildə qoymaq düzgün deyil məsələni. Məsələnin mahiyyəti odur ki, istənilən dövlətin, istənilən dünyanın yerində maraqları var. Türkiyənin də maraqları var burada. Eyni zamanda bu maraqlar Azərbaycanın maraqlarından üstə düşür. Bu günləri Cənubi Qafqazda təsir imkanları üçün Rusiya ilə Amerikanın arasında, Rusiya ilə Qərbin arasında mübarizə gedir. Tutaq ki, Gürcüstanda artıq Qərb, NATO tam şəkildə möhkəmlənibdir. Düzdür, bu Gürcüstana Abxaziyanın və Cənubi Osetiyanın itirilməsi ilə başa gəldi. Amma o Qərb dövlətləri, Amerika, Abxaziyanın və yaxud Cənubi Osetiyanın kimin tərkibində olması o qədər maraqlandırmır. Bəlkə də Rusiyanı bir qədər sakitləşdirmək üçün o Gürcüstanın ərazisində o hissələrini Rusiyaya güzəştə getirir. Vaxt gələcəkdir, bəlkə də gizli sövdələşmə olub da onlar da çıxacaq ortaya. Amma yerdə qalan ərazidə artıq Amerika, siz də izləyirsiniz mətbuatdan ki, Amerikanın texnikası, silahı, əskərləri artıq Gürcüstanda ora bir müştərək sahib kimi artıq orada otururlar. Eyni zamanda Ermənistanda da o mübarizə gedir. Ermənistan kimi təsir dairəsində olacaqdır, Qərblə Rusiyanın arasında. Rusiya hələlik mövqeyini, deyək ki, 60-ın 40-a saxlayır Ermənistan mövqeyini. Amma Ermənistanda da artıq qərbi mövqe özünü göstərir. Azərbaycanda Rusiya çalışır ki, mövqeyini saxlasın. Amma Azərbaycanda Rusiyanın mövqeyi həddindən artıq zəifliyibdir. Qərb də gəlmək istəyir. Amma Azərbaycanın bu məsələlərin hamısında bir dənə şərti var ki, Dağlıq Qarabağ məsələsi ilə bağlı Azərbaycanın haqlı mövqeyi nə dərəcədə müdafiə olunursa, Azərbaycan da Rusiya ilə və yaxud Qərb ilə o dərəcədə müttəfiqliyə gələ bilər. Mən hesab edirəm ki, bütün bu proseslərin içərisində Azərbaycana Türkiyənin gəlməsi daha uyğundur. Çünki Türkiyə həm Rusiya ilə münasibətləri var, həm də Qərbin bir hissəsidir. Yəni NATO-nun bir hissəsidir Türkiyə. Ona görə Türkiyənin bura gəlməsi müəyyən mənada Rusiyanı da təmin edə bilər, Qərbi də təmin edə bilər. Yəni, burada hərbi bazanın yaranması, Türkiyənin burada təsirinin güclənməsi həmin proseslərin göstəricisidir. Ona görə Türkiyənin gəlməsi çox vacibdir. Həddindən artıq vacibdir, artıq gəlir Türkiyə, artıq bu reallıqdır. Yəni, son hərbi təlimlərdən sonra demək olar ki, Türkiyənin hərbi bazası qeyri-rəsmi olarsa da fəaliyyət göstərir. Bunu, yəni, kimsə məni ittiham edəsə, faktım yoxdur, amma müşahidələrimiz bunu göstərir. Və Türkiyənin rəhbərliyi də belə bir açıqlama verdi ki, bizim Azərbaycanda bazamız, hərbi bazamız olsa da biz Azərbaycanın yanındayıq, olmasa da Azərbaycanın yanındayıq. Yəni, bu o deməkdir ki, Türkiyə artıq Azərbaycanda gedən proseslərin içərisindədir. Türkiyə Azərbaycanın maraqlarının yanındadır, eyni zamanda Azərbaycan da Türkiyənin maraqlarını təmin eləməlidir. Yəni, qarşılıqlı bir maraq olmalıdır.
o proseslər gelir və bu müsbət bir hadisə. Təsəvvür edin ki, deyir ki, hərbi baza olsun olmasa Azərbaycan cəmiyyəti bununla bağlı bir mənalı mövqe ortadadır. Tək-tək o bəziləri hansısa xarici mərkəzlərə xidmət edənlər əleyhinə çıxılır, amma qorxa-qorxa əleyhinə çıxılır. Amma böyük əksər ictimai rəydə, rəsmi xətt artıq ondan ibarətdir ki, Türkiyə, Azərbaycanda Türkiyənin mövcudluğu hərbi və siyasi baxımdan təmin olunmalıdır və Azərbaycan maraqlarına cavab verir, o proseslər gedir. Burada söhbət ondan gedir ki, bu məsələ elə həyata keçirilməlidir ki, arzu olunmaz hadisələr baş verməsin. Yəni, Azərbaycan maraqlarına zərbə dəyməsin. Onu nəzərə almaqla, mən hesab edirəm ki, o prosesi bir mənalı şəkildə dəstəkləmək lazımdır. Və bir məsələni də mən sizə deyim ki, yəni, hərbi bazarın əhəmiyyəti nədir? Bəzən deyirlər ki, onsuz da Azərbaycan əgər savaşa başlayarsa, müharibəyə başlayarsa, Türkiyə ilə Türkiyə ərazisindən qalxıb yardımı göstərə bilər. Amma bir var ki, deyək ki, savaş başlayanda Türkiyənin ərazisindən təyyarələr, hərbi təyyarələr havaya qalxır və yaxud texnika gəlməyə var. Bir də var ki, Azərbaycanın daxilindən artıq qalxır. Yəni, Naxçıvandan və yaxud Kürdəmirdən və yaxud başqa bir yerdən. Yəni, bunların arasında çox böyük fərq var. Ona görə də bir məsələ də var ki, Türkiyənin açıq şəkildə burada hərbi bazasının olması bir sıra Azərbaycanın, Azərbaycan istəyində olanlar, yəni yaxşı mənada yox, Azərbaycanı öz təsiri altında salmaq istəyən bir çox dövlətlərin də bu istəklərinin qarşısını alacaqdır. Yəni, artıq Türkiyə var burada. Sizin Azərbaycanla bağlı hansısa bir çabalarınıza ehtiyac yoxdur. AKP cəmiyyəti belə bir fikirlər də var ki, Azərbaycan sərhədlərini pozan sonuncu erməni hərbçisi ilə erməni əsirliyində olan və heç bir beynəlxalq hüquqa sığmayan, beynəlxalq hüququn tələbləri qorunmayan şəkildə saxlanılan Dilqən və Şahbazın bu hərbçilərinin dəyişdirilməsi, yəni iki tərəfə. Bu nə dərəcədə doğrudur və Azərbaycan tərəfi bu addım atmalıdır mı? Təbiidir, burada söhbət hüquqdan gedirsə, hüquq müstəvisində yanaşmaq olar bu məsələyə. Amma ermənilər heç bir məsələ hüquq müstəvisində yanaşmırlar. Çox təəssüf ki, beynəlxalq təşkilatlar da Azərbaycan dəfələrlə müraciətinə baxmayaraq, bu məsələyə hüquq müstəvisindən yanaşmırlar və Azərbaycanın haqlı tələblərini ödəmək istəmirlər. İstər deyək ki, BFTS olsun, istər ATƏT olsun, Avropa Şurası olsun, hər yerdə məsələlər qaldırılıbdır. Və Azərbaycanın da haqlı mövqeyi olduğunu hər kəs bilir. Qırmızı Xaç Komitəsində dəfələrlə məsələ qaldırdı Azərbaycan Prezidenti səviyyəsində Qırmızı Xaç Komitəsinin qarşısında məsələ qoyulubdur. Xarici Nazir səviyyəsində qoyulubdur. İctimai səviyyədə qoyulubdur. Şəxsən bizim Qarabağda təşkilat tərəfindən bir neçə dəfə biz görüşmüşük Qırmızı Xaç Komitəsinin Bakı nümayəndələri ilə onların qarşısında məsələləri qoymuşuq. Ona görə də bu hüquqa əsaslanaraq bu məsələni həll etmək istəmirlər. Yəni, ortaya bir məsələ atırlar ki, Dağlıq Qarabağdakı rejim dünya tərəfindən tanınmır və onların qərarına biz təsir edə bilmərik və s. və yaxud. Ona görə də burada hüquqi müstəvidən danışmaq təbiidir ki, düzgün deyil, Azərbaycanın sərhəddini pozaraq Azərbaycan ərazisində təxribat törətməyə çalışan hərbi cani ilə, deyək ki, alaverdiyanla öz doğma yurduna gedən, Kəlbəcərə gedən, öz doğmalarının məzarını ziyarət etmək istəyən Dilqəmlə Şahbazın arasında bərabərlik işarəsi qoymaq mümkün deyil. Yəni, beynəlxalq hüquq iş buna razılaşmaz. Üzgün deyil. Amma burada söhbət reallıqdan gedir. Reallıq ondan ibarət ki, dəfələrlə müraciət olmasına baxmayaraq, Ermənistana özünün tam 100%-li təhsil imkanları olan Rusiyanın rəhbərliyinə müraciət olmasına baxmayaraq, bu məsələdən Ermənistan qaçır və öz əllərində Azərbaycana bir təzyiq vasitəsi kimi istifadə edirlər. Dilqəm Əsgərovdan, Şahbaz Quliyevdən. İmtina eləmək istəmirlər. Kobuz şəkildə çıxsa deməliyəm ki, bu kartdan əl çəkmək istəmirlər. Azərbaycana qarşı istifadə edirlər. Belə şəraitdə, yəni hüquqi müstəvidən kənara çıxırsa, bizim məqsədimiz nədir? Bizim məqsədimiz odur ki, iki fədakar vətənpərvar vətəndaşımız Azərbaycana qaytarılsın. Onlar haqsız yerə artıq 7-ci ilə keçirdi ki, əsarətdədirlər. Özdə necə bir ölkənin, necə bir toplumun zülmü altındadırlar. Onların geri qaytarılması vacib və bu məsələ ilə bağlı biz də bu yaxınlarda Qırmızı Xaç Komitəsinin rəhbərliyinə müraciət edə görüşdük onlarla ki, həm pandemiya şəraitində onların həyatına təhlükə var, çünki Ermənistan rəhbərliyi heç bir halda onların sağlamlığı ilə bağlı düşünməyəcəkdir. Eyni zamanda Azərbaycan və Ermənistan arasındakı cəbhə xəttində gərginlik olduqda ermənilər öz heyflərini cəbhə xəttindəki uğursuzluqlarını, aldıqları zərbələri oradakı əsirlərdən çıxırlar. Yəni, bu erməni xislətidir. Bu iki argumenti gətirilir. Biz xahiş eləmişik ki, onlar heç olmasa üçüncü bir ölkəyə köçürsün. Yəni, Azərbaycana qaytarılması üçüncü ölkəyə köçürsün. Bu mümkündür. Amma Qırmızı Xaç Komitəsindən bu istiqamətdə addımlar hələ görmürük. Bəlkə çalışırlar indi, onlar bizə
bununla bağlı məlumat verməli deyirlər. Amma Azərbaycanın rəsmi rəhbərliyi təviyyəsində də, ta ki, Hikmət Hacıyev səviyyəsində, prezidentin köməkçi səviyyəsində məsələ qaldırıldı ki, biz də, onlar da deyirlər ki, pandemiya şəraitini nəzərə alaraq müraciət edirik, xüsusilə də Minsk qrupu həmsədrlərinə müraciət edirik ki, məsələdə köməklik göstərsinlər. Amma nəticəsi yoxdur. Nəticəsi yoxdursa, nəticəyə nail olmaq üçün başqa formalarda istifadə etmək olar. Yəni, hüquqi müstəvidə biz bərabər tutmuruq onları. Hərbi cani ilə Azərbaycanın öz torpaqlarına getmiş vətəndaşlarını bərabər tutmuruq. Amma əgər ermənilər bu cür hüquqi tapdalayırlarsa, hüquq müstəvidə danışmaq istəmirlərsə, məcburuq ki, alternativ formalardan istifadə. Bu alternativ forma kimi ola bilər ki, bu Qurgen Alaverdiyanla bağlı Ermənistanda ciddi narahatçılıq var. Ermənistan rəhbərliyi, hətta siyasi rəhbərliyi, hərbi rəhbərliyi dəfələrlə erməni mətbuatını izləyirik ki, Alaverdiyanın ailəsinə baş çəkirlər, onları sakitləşdirirlər, iş apardıqlarını deyirlər onun geri qaytarılması üçün. Amma bilirsiniz ki, Alaverdiyan da burada bəyanat verdi ki, Azərbaycanda qalmaq istəyirəm və yaxud hansısa bir üçüncü ölkəyə getmək istəyirəm, Ermənistana qayıtmaq istəmir. Belə bir mövqədə var ortada. Yəni, mürəkkəb bir situasiyadır burada. Amma müəyyən əlamətlər göstərir ki, Ermənistanda indiyənə qədər Azərbaycan tərəfindən saxlanılmış təxribatçılarla müqayisədə bu Alaverdiyana xüsusi bir önəm verirlər. Nə ilə bağlıdır bilmirik, ya zabit olduğu ilə bağlıdır, amma zabitlər də götürülübdür Azərbaycan tərəfindən təxribatçıların içərisində. Amma bu qədər, yəni Alaverdiyan qədər diqqətli olan Ermənistan rəhbəri tərəfindən adam olmamışdır. Ona görə də bu məqamdan istifadə edərək, mən isə bilirəm ki, mümkündür onların o şəkildə dəyişdirilməsinə normal yarışmaq lazımdır.